Çok hoş bir yaptım. Hanım 100 manat attı kartıma. Dedi ki git 73 manat kalmıştı kredit. Git dedi bağla kreditini. Git dedi bağla. Canım sen Esya Hanım. O günde dünen yoksa o günde 100 manat atmıştın. Canım sana Allah hamd olsun. Allah senin her zaman başından diyorsun. Hanım babından ödelendi. Allah seni de her zaman başından diyorsun. Her zaman başından diyorsun. Kur'an'ın adına. Baboş. Seninle hiçbir işim yoktu. Elbette o da gideceksin ki Sara Sefra bana göre reklam oldu. Ama sana bir sualım var. Mene de çok var o sual verir ki Sara Hanım. Belki onu baboşa veresen. Baboş, sen ne iyidirsin ki? Bak insanlar sana durmadan pul gönderir, hediyeler gönderir, evi təmir etdirir. Bu xalqa de də, bu xalqa de, bu insanlara de ki, axı sən nə edirsən durmadan bu pullar gəlir sənə, kartıva pula yatırdılar, hədiyələr, bax, deyirsən mətbəxmə mebel alıblar, indi evmə mebel alacaqlar, nə bilim, gəlir də göstərirsən. Bir dənə bu insanları başa sal ki, sən nə edirsən, necə edirsən, bax, cəmaat xalq artistidir, gedir toyda oxuyur, səni kim pul qazana bilmir. Baxır, bu dilən görün bu istedad nədir? Cəmaat həkimdir, gedir cərrahdır, əməliyyat edir. Heç inan ki, səni kimi pul qazana bilmir də. Kəsir, tökür, tikir, edə bilmir. Nə bilim, digərləri, sən neynirsən, bu cəmaata bu sirri aç, hansı qabiliyyəti, hansı istedadı, nəyi göstərirsən bu adamlar durmadan sənin kartıva pul qoyur. Mən pis mənada demirəm ha. Axı bu sirri aç. Bu adamlar da otursun TikTok'da. Səni kimi onlara da gəlsin də. Axı nə edirsən sən bu adamlara, bu insanlara? Durmadan sənin kartına 100 manat, 100 manat, 100 manat qoyurlar. Mebel alırlar, nə bilir, toyuq göndərirlər sənə, quzu göndərirlər. Bu sirri aç. Bu nə istedaddır? Qoy adamlar olsun, onlar da səni kimi o istedadlarını göstərir. Axı onlar da istəyir. Pul kazansınlar da. Məndən bu kadar Sara Səfra'da tənqid etmirəm. Sadəcə sualıma cavab istəyirəm. İnsanlar ki maraqlıdır.